Deməli, ikili say sistemində verilmiş ədədi indi deyir 8-liyə keç. O zaman nə edəcəm? 8 nə deməkdir? Yenə də yazıram. 8 2 üstü 3 deməkdir. Deməli 3 3 nə edirəm? Ayırıram. Bu qaydanı bildikdən sonra hesablamaq rahat olacaq sizə. İndi gəlin 3 3 ayıracaq. Haradan ayıracağım özdə? Sağdan sola. Həmişə deyirəm sağdan sola. Niyə sağdan sola? Gəlin baxalım. Baxın 3 3 ayıranda 3 3 ayırırız. 3 3 ayırdınız. Burada 0 1 2 oldu. Yaddan çıxarmayın ki soluna 0 ata bilərsiniz istənilən qədər. Dediyim kimi 5 solunda 0 yenə 5 deməkdir. Yenə 0 0 0 0 deyəndə 5 deməkdir. Amma siz bura 5 sağında 0 dedikdə artıq məna dəyişir. Yəni 1 0 olanda 50 deməkdir. 2 0 500 3 0 5000 deməkdir. Nə deməkdir? Baxın, indi siz bunu gəlib buradan ayırsaydınız. Yəni burada 0 yox idi da bayaq. Bax, misal belə verilmişdi sizə. İndi 3 3 ayırsaz. Deyirsiniz ki 8 bərabərdir 2 üstü 3. 3 3 ayırırsınız gedir. 3 3 ayıranda 1 2 3 sonra 1 2 3 0 0. İndi bura bir dənə 0 yazsaz, düzdür, burada 0dır deyə məna kəsb eləməyəcək. Amma burada tutalım 1 olsaydı artıq məna dəyişmiş olacaqdı. Ona görə nə edirsiniz? Sağdan sola doğru 3 3 ayırırsınız və əgər burada yer çatmırsa bir dənə 0 yazmalısınız mütləq. Çünki 8-likdə 3-3 ayırmalısınız. Yəni 3 dənə rəqəmi tamamlamalısınız. Sonra heç nə qaydası 0 1 2 0 1 2 0 1 2 qaydasını hesabsız gedir. İndi 0 0 1 bu 2-likdədir. İndi bunu 8-liyə keçəndə üstünə yazırsınız 0 1 2. İndi onu da bunlar uşaqlar 0-dır deyə artıq məncə hər kəs bilir ki, yəni burada nə yazırsınız? Yazırsınız 0 vurulsun. 0 vurulsun. 2 üstü 2 üzərinə 0 vurulsun 2 üstü 1 üzərinə 1 vurulsun 2 üstü 0 1 vurulsun 2 üstü 0. Bunların cavabı 0 eləyir. 2 üstü 0 1 deməkdir. Elə yazıram bura 1 sadəcə. Deməli bu hissənin cavabı oldu 1. Sonra keçirəm bu hissəyə. 0 1 1 0 1 1 2-likdədir. Nə yazıram? 0 1 2. Deməli bu artıq 0-dır deyə, yəni ehtiyac yoxdur yazmağa. 1 vurulsun 2 üstü 1 üzərinə 1 vurulsun 2 üstü 0. 2 üstü 1 2 eləyir, 2 üstü 0 da 1 eləyir, cavab olur 3. Deməli bu hissənin cavabı da oldu 3. Burada yenə 0-lar deyə mənasız olur. 1 3 cavab olur 1 3.